Əla məsələn, dəyərli soydaşlarım, indi sizə bir nəfər göstərəcəm. Böyük Şor qəsəbəsindən, əslən Goranboydan indi Bakıda yaşayır. Böyük Şor qəsəbəsində. Bütün insanlara deyirəm ki, bunun haqqında mənə kim məlumat bilirsə, atsın. Bu adam mənə hədəf aldıdı. Bu adam hədəf alır deyəndə bir pox yeyən deyil ədal, yəni ki, mənə qarşı efirdə bu adam danışıb Bu yaraşglovlan adlı əmindir, qoran boyludur, Şorşuda qalır və ə, atası yoxdur, anası cavanlıqda mənə dedilər ki, məlumat gəldi efərdə, qəhbə uluqdu cavanlıqda, indi qocalıbdı. Bacısı İlhamə olubdu. Ə, deyir, qayırmayan adam qalmır məhəllədə. Hə, Axırıncı dəfə mənə zəng edən adam dedi ki, 4 nəfər dənizdə apardıq, qayırdıq, buraxdıq. Özü buna kolka döyəndir, deyir meixanada deyir ə qardaşı ilkin fəhlədir. Bunun barədə mənə məlumatları xahiş edirəm, atasız, bu tərbiyəsiz, görürsünüzmü əziz vətənlərim, bu köynək, geyim yevlüt, vəzəkon olmaya-olmaya, bura onlara aid ə, nişanları döşüyür. Ə, deməli bundan əlavə mənim sözümü, mənim söyüşümü fırladaraq özümə qaytarır və kiçini, şeyini gidi sözünü dedi fərqi yoxdur. Bu gədə oğlu gədə barədə mənə daha yaxşı şəkillər atın və bunun ilə o ilhamə məhəllənin şorsunun bütün oğlanlarının qayıtdığı bacısının şəklini mənə atın.